Ona görə deyir, tərbiyədə uşaqlarınıza 7 il məhəbbət göstərin. Candan başqa bir söz deməyin. Doğulandan 7 yaşına qədər uşağa rəhmət göstərin, məhəbbət göstərin. Deyir, bir dəfə uşağın üzündən öptüm, bir dərəcə verirlər cənnətdə. İkinci dəfə öptüm, bir dərəcə verirlər. Rəhmətin əhəmiyyətinə bax. Peyğəmbər buyurdu ki, 3 qız kim tərbiyə eləsə, qiyamətdə zaminəm cənnətə gedəcək. Biri dedi, ya Rəsulallah, 2 qızım var mənim. Dedi, 2 qıza da zaminəm. Biri dedi, birdən 1 qızım olsa, dedi ona da, övladlarına mərhəmət göstərən. Uşaq rəhmət ağuşunda böyüməlidir. 7 il. 7 il. Növbəti 7 il deyir başda ədəb verməyə. Əmrləri saxla 7-dən 14-ə qədər. Əmr elə. Deyirəm, bunu eləmək olar, bunu eləmək olmaz. Niyə? Niyə əvvəl məhəbbət, rəhmət, sonra əmr? Çünki əmr verəndə artıq uşaq arxayındır ki, bu mənə sevgisini göstərib. Bunu nə desə mənə sevgidən gəlir. Nə desə atam, anam, olar desə, olmaz desə, hamısı məhəbbət, arxayın olsun məhəbbət cəhətindən ki, onda əmrin fəlsəfəsini də başa düşür. Bunlar hamısı hazırlıqdır bəndəliyə, Allahla münasibətə. Allahla münasibətimiz də belə olmalıdır ki, o rəhməti hiss eləyəndən sonra, ondan sonra əmrlərinin sevgidən gəldiyini biləcək və əmrləri həvəslə icra eləyəcək. Bu ailədən gəlir, ailədən bu tərbiyə olmalıdır. Düyü necə suyun içində qalır? Düyünü görmüsünüz necə yetişdirirlər? Həmişə suda qalmalıdır. Suyun içində olmalıdır. Onun nəfəs alır suyla, rütubətlə. Uşaq da bax belə, 7 yaşına qədər məhəbbət dəryasının içində özünü, hər an məhəbbət hiss eləməlidir. Atalar da, analar da bu məhəbbəti göstərməlidir. Atalar xüsusən qızlarına xüsusi məhəbbət göstərməlidir. Ki, gözü tox olsun uşağın. Gözü tox olsun. Gözü toxluq çox mühümdür. Məhəbbətlə o qədər təmin elə, dolsun, daşsın. Heç nə də onu yoldan azdırmaz. Əxlaqsızlığın, tərbiyəsizliyin əsas qaynağı ailədə məhəbbətin azlığıdır. Gedir, məhəbbət dilənçisinə çevrilir insan. Diqqət dilənçisinə çevrilir. Əl açır, məhəbbət dilənir. Ona görə gedir, olur əxlaqsız. Ondan da həmişə cəmiyyətdə nadürüst adamlar var, istifadə edir. Görür ki, bu məhəbbət acıdır, məhəbbət göstərir, torra salır onu. Məhəbbətlə təmin olunan heç zaman fəsada tərəf getmir. Başlıca bəla, bütün cinayətlərin əsası, axtarın cinayətkarların əksəriyyətinin ailədən məhəbbət görməməsinin nəticəsidir. Ailədə belə olanda Allahla da münasibət bu müstəvidə olur. Onda gözü tox olur. Bəndəlik gözü toxluq sevir. Allahın məhəbbətini o qədər hiss eləyir ki, dünya nə qədər naz eləyirdir, gedişini dalıca. Mən lazım olan məhəbbəti, rəhməti almışam. Mənə sən heç nə təzə bir şey təklif eləyə bilməzsən. Səndə yoxdur. Mən rəhmətin mənbəyinə bağlanmışam. O mənə hər şeylə təmin eləyib. Onda pul da qazansa, qazandığına ağa olacaq. Qazandığının sahibi olacaq. Rəhməti gərək hiss eləyəsən ki, dünya adlı bir varlıq səni aldatmasın. Yoxsa möcüzə ilə düzəlmir. Möcüzə ilə düzəlmir. Ələl-əssalam deyir ki, qorri qeyri, get başqasını aldat. Get başqasını aldat, dünyaya baxır deyir. Dünya, get məndən qeyrisini aldat. Yəni, çox kiçiksən, sən. İnsan Allahın rəhmətini öz vücudunda hiss eləsə, dünya bütün gücünü toplasa, deyər ki, mənasızsan, mənasızsan, xeyri yoxdur, mənasızsan. Görməmiş adamlar nəyi görməyiblər? Görməmişlər dünyaya baxır, üzr istəyirəm, ağzının suyunu axıdır, çünki rəhmət görməyiblər. Görməmişlərin işidir dünyaya meyillənmək. Amma insan ehtiyacsız olur. Nə zaman ehtiyacsız olur? O zaman ki, rəhmətlə vücudu dolu olur. Rəhməti Allahdan alanda, o rəhmətə qərq olanda heç nə insanı azdıra bilmir.
bütün depressiyaların, bütün bu pərişanlığın, bütün bəlaların kökü rəhməti dərk eləməməkdir, hiss eləməməkdir. Şeytanın da ən böyük silahı məyus eləməkdir. Gedin alimlərdən soruşun. Şeytan məyus eləyir və inanın ki, bu tutarlı silahdır. Ən böyük günah Allahın rəhmətindən məyus olmaqdır. Hədisdə var, bir adam 70 peyğəmbər öldürə, sonra deyə Allah məni bağışlamaz. Bu Allah məni bağışlamaz sözünün günahı 70 peyğəmbər öldürməyin günahından artıqdır. Görün, nə qədər rəhmətə gərək söykənəsən. Siz deyirsiniz ki, biz Allahın rəhmətindən məyus deyilik burada oturanlar. Mən deyərəm ki, özüm qarışıq, hamımız Allahın rəhmətindən məyusuq bir mənada. Onu da sübut eləyə bilərəm sizə. Burada oturanlardan hər kim, məsələn, ən üstün bəndə kimdir sizsin? Tutaq ki, məsumlardan sonra. Kim burada oturanlardan desə ki, məndən o filan kəs çıxmaz məyusdur? Da belə hesablayın. Burada oturanlardan kim desə ki, məndən indi filan kəs kimdir sənin üçün bilmirəm. Ən arif adam, ən dəyərli adam, Allaha ən yaxın adam kimi sayırsan, desən ki, məndən o filan kəs çıxmaz, sən məyussan Allahın rəhmətindən. Axı, məndə ləyaqət yoxdur. Qardaş, ləyaqətindən danışmıram, mən rəhmətdən danışıram. Rəhməti ləyaqətə münasib vermirlər. Ləyaqəti niyə ortaya gətirirsən? Bəyəm, indiyə qədər verilənlərə layiqsən ki, veriblər. Burada oturmağa özümü deyirəm, sizə hörmətsizlik olmasın. 40 gün İmam Hüseynə əza saxlamağa layiqəm ki, mənə veriblər. And olsun Allaha, heç bir təvazökarlıq etmədən deyirəm ki, layiq deyiləm, layiq deyiləm. Ləyaqət əsasında rəhmət paylanırlar. Gözür rəhmətə deyik, demə mən layiqsizəm, ləyaqətsizəm və bunu təvazökarlıq hesab eləyir bəzilər. Ki, məndən heç nə çıxmaz, bu şeytanın pıçıltısıdır sənin qulağı. Bunu şeytan pıçıldayır. Rəhmət gəldisə elə rəhmətin xüsusiyyəti budur ki, dinən mən nalayiqə də öz qüdrətimi məndə göstəri, məndə göstər. Məni adam elə göstər dünyaya ki, görün, mən kimi rahat apardım. Qoy dünya baxsın, sənin qüdrətin məndə təzahür eləsin. Hamı təəccüblənsin. Çünki bu da belə oldusa, deməli, hamı olar. Bu şəkildə danışasan Allahla. Mən sizə sual verirəm. Peyğəmbərin yanında ola bilərsən qiyamətdə, kim desə yox əşi, məyusdur, Allahı tanımayıb, rəhmətini tanımayıb. İnanmayıb Allahın rəhməti.